Real televiziyasının Rusya bürosu Moskvadan birbaşa canlı bağlantıdadır. Hazırda Rusya'da Rusya Federasiyasının Ticaret ve Sanayi Palatasının ve Azerbaycan'ın Rusya'daki ticaret nümayəndəliyinin təşkilatçılığı ilə forum keçirilir ve forumun əhəmiyyəti isə ondan ibarətdir ki, Rusya ile Azerbaycan arasında iqtisadi əlaqələri daha da möhkəmləndirmək ve yüksələn xətlə inkişaf etdirmək. Hazırda isə yanımızda Azerbaycan Ticaret Nümayəndəliyinin baş məsləhətçisi Namiq Xəlilov var ve forumun əhəmiyyəti barədə Namiq müəllimdən soruşmaq istəyirik. Namiq müəllim, forumun əhəmiyyətini necə qiymətləndirir? 2018-ci ildə Azərbaycan Ticaret Nümayəndəliyi nəzdində Rusiya və Azərbaycan sahibkarlarının bir təmas platforması olan biznes klub formalaşmışdır. Bu qeyri-formal bir platformadır və bu klub çərçivəsində bir xeyli işler görülmüşdü. O cümlədən bu il bu pandemiya şəraitində ondan artıq onlayn konferanslar, forumlar, müzakirələr keçirilmişdi. Yəni iki tərəfin sahibkarlarının iştirakı ilə və bugün də bu forum formasında biznes klubun 2020-ci il üzrə yekun iclası keçirilir və bugün ilin yekunları müzakirə olunacaq və növbəti il üçün planlar müzakirə olunacaq. Eyni zamanda bu iki tərəfli əlaqələrin inkişafına töhfə vermiş şirkətlərə xüsusi diplomlar da təqdim olunacaq. Namiq müəllim, ikinci bir sual. Bildiyimiz kimi Azərbaycan ordusu 30 ildə yaxındır ki, işğal altında olmuş Azərbaycan torpaqlarını mənfur düşməndən artıq geri qaytardı və kadrlardan da gördüyümüzə əsasən orada sağ bir bina qalmayıb da, ayaq üstə duran bir bina qalmayıb. Rusiya tərəfindən, Rusiya investorlarının regiona dəvəti, regiona cəlb olunması baxımından ticaret nümayəndəliyinin hər hansı bir planı işi var mı? Biz düşünürük ki, o azad edilmiş ərazilərdə bildiyimiz kimi böyük quruculuq işləri aparılacaq və bu proses artıq başlayıb. O cümlədən bu proseslər digər ölkələrin, o cümlədən Rusiya Federasiyasının da iş adamları üçün biz əminik ki, maraqlı olacaq və biz bu istiqamətdə müəyyən işləri planlaşdırmışıq. Və bu ilin sonuna kimi və gələnin əvvəlində müvafiq Rusiya şirkətləri ilə əlaqələr quraraq onlara bu layihələr, bu imkanlar haqqında məlumat verib və müzakirə eləməyi planlaşdırırıq. Təşəkkür edirik Namiq bəy və biz də real tamaşaçılarına çatdırmaq istəyirik ki, bugün Rusiya-Azərbaycan strateji partnerluq və iqtisadi diplomatiya mövzusunda forum keçirilir və forum ətrafında biz sizlərə daha ətraflı məlumat verəcəyik. Bu baxımdan realda qalın, kanalı izləməkdə davam edin.